Başkomandanımız İlham Əliyev cənablarına kiçik bir müraciətimiz var. Vətən oğlu Mübariz Mənsumovun azad olunması barəsində gedən işlərdə ona dəstək olunmasını xahiş edirik. Mən də buradan döyüşçülərimizin müraciətlərinə, təbriklərinə buradan qoşuluram. Qarabağ Azərbaycandır. Salam cənab Ali Başkomandan. Sizin əmrinizlə Qarabağda gedən döyüşlərə qatıldıq. Şükürlər olsun bugünümüzə ki, nailiyyət əldə etdik. Şəhidlərimizin qanı yerdə qalmadı. Sizdən bir xahişimiz var. Biz Qarabağı azad etdik. Siz də Mübariz Mənsumovu azad edəsiniz. Sizə güvənirik. Qarabağ Azərbaycandır, Azərbaycan Qarabağdır. Qarabağ Azərbaycandır, Azərbaycan Qarabağdır. Amin. İnşallah. Amin. Amin. İnşallah. Biz də hamımız bir ağızdan deyirik. Mübariz Mənsumov azadlıqda görmək. Azadlıq istəyir. Azadlıq. Azadlıq inşallah. Mübariz Mənsumov azadlıq. Mübariz Mənsumov azadlıq. Mübariz Mənsumov azadlıq. Azərbaycan xalqını salamlayıram. Tutam cənab prezidentə, Ali Başkomandana sizdən xahiş edib, Mübariz Mənsumovun ayın 9-u məhkəməsidir. Sizdən çox xahiş edib, bütün əsgərlərin olduğunda müraciət edirəm sizə. Biz bilirik ki, bütün əsgərlərin ürəyi Mübariz Mənsumovdan döyünür. Biz sizdən çox xahiş edib, Mübariz Mənsumovun azadlığını bərpa eləyəsiniz. Qarabağ Azərbaycandır! Xalqımızı bütün qələbə münasibəti ilə təbrik edirik. Şəhidlərin ailəsinə Allah səbir versin, şəhidlərimizə Allah rəhmət eləsin inşallah. Amin. Hal-hazırda işğal altından azad olmuş torpaqlarımızdayıq. Belə bir gündə özümüzə borc bildik ki, xalqımızın qeyrətli oğulları yad eləyək. Onlardan biri də Cənub zonasından olan xalqımızın qeyrətli oğlu Mübariz Mənsumov qardaşımızdır. Hal-hazırda azadlıqda deyil, Allahdan tezinlə ona azadlıq diləyirik. Amin. Tezinlə ona azadlıqla görə inşallah. O da biz inanırıq ki, ən çox bu qələbəyə sevinənlərdən biri də odur. Çünki xalqını, dövlətini nə qədər bir sevməyinə inanırıq, şahidi olmuşuq. Mübariz Mənsumovun qapısını açsın. Amin. Allah bütün qardaşımızın özünə rəhmət eləsin. Onu da zəhməli çox dinləyin. Mən Ali Başkomandamızdan xahiş edirəm, dönə-dönə. Mən bura könüllü olaraq gəlmişim, buradakılar hamısı könüllülərdir. Hamısı. Hamısı könüllülərdir, gəlmişim Azərbaycanı qorumağa, xalqımızı qorumağa. Və Ali Başkomandamızdan dönə-dönə bu uşaqların adına xahiş edirəm, Mübariz Mənsumova azadlıq versin. Yaşasın. Bir, iki, Mübariz Mənsumova azadlıq. Allah ona yeter demişsə, qapısını açsın, faydası və can sağlığı versin, Allah köməyin olsun. Daima da bizim kimi qardaşlar, könüllülər həmişə Mübariz Mənsumovun yanındayıq. Biz Mübariz Mənsumova dəstəyik. İnşallah tezliklə azadlıqda olacaq.